Acgöz Sincab'ın nağılım. Biri vardı, biri yoxdu. Şəhərlərdən birində, bir küçənin tinində, aşbazgilin evində bir sincab yaşayırdı. Tanıyanlar bilirdi, bu sincab çox acgöz idi. Bundan əvvəl yaşadığı evdə xoş günlər keçirirmiş. Yiyib içib yatırmış. Əlinə keçən də ağzına atırmış. Qarnı doysa da gözü doymurdu. Sincab qaldığı evi ələk-vələk eləyərmiş. Zirzəmdən vurub damdan çıxarmış. Həyətə düşəndə toyuqla, qazla oynayar, işi bərkə düşəndəsə tez aradan çıxarmış. Bir gün sincab bir səbət dolu yumurta görür. Cumub yumurtaları bir-bir sındırıb yiyir. Yiyəndə də heç baxmır. Sən demə, yumurtaların bəziləri köhnəymiş, xarabmış. Ona görə də birdən-birə sincabın halı pisləşir. Qarnına sancı düşür, huşunu itirir. Özünə gələndə görür, küçəyə atılıb. Vaxt itirmədən özünə təzə bir ev axtarmağa başlayır. Axtara-axtara da gəlib çıxır aşbazgilin evinə. Gördüklərindən burada da gözləri lap bərəlir. Burada nə desən vardı? Divarlardan sosiskalar, kalbasalar asılmışdı. Stolun üstü yağlı pendir, şirni noğulla dolu idi. Fındıq dolu torbalar küncə qoyulmuşdu. Sincab dedi, ha, əcəb yerə düşmüşəm. Sevindiyindən nə etdiyini bilmirdi. Bir-bir ərzaqları basıb yerdi. Bir gün yenə də yiyib yatmışdı. Birdən tappıltı səsinə oyandı. Qorxudan dik atıldı. Gözlərini ovaraq ora-bura boylandı. Qarşısında aşbazı görəndə işi anladı. Sən demə, aşbaz qəfil ambara baş çəkibmiş. Aşbaz gördü ki, ambarda hər şey talan olunub, torbalar yarı olub, kalbasalar qutarıb, şirinin oğul elə bil ki, heç yoxmuş. Aşbaz lap dəli oldu. Buraları kim belə talan eləyib? Kim bura girə bilər? Qapı pəncərə bağlı, açarlar da cibimdə. Sincab arxadan aşbazı görəndə dik oturdu. Fikirləşdi ki, indi mən nə edərəm, necə keçib gedərəm? Deşik kiçik, mən böyük, qalsam kötəklənərəm. Sincab ağlamağa başladı. Aşbaz arxaya çevrildi. Gördü ki, sincab zarıyır, qorxusundan da əsir. Aşbaz çox rəhimli, ürək yumşaq adam idi. O sincabı nə kötəklədi, nə də ki, evdən qovdu. Sadəcə barmağını silkələyib, sincabı möhkəm məzəmmət elədi. Daha oğurluq etmə, icazəsiz heç kimin malına əl uzatma. Dediyimi unutma. Utandığından sincab başını qaldırmadı. Aşbazdan üzr istədi. Ondan sonra sincab bir daha acgözlük etmədi.